Azərbaycan Prezidenti İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Başnaziri Kir Starmerin dəvəti ilə Avropa Siyasi Birliyi 4-cü zirvə toplantısında iştirak etmək üçün İngiltərədə işgüzar səfərdədir. Azərbaycan Prezidenti Oxfordakı Blenheim Sarayına gedib. Dövlət başçısını Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Başnaziri Kir Starmer qarşılayıb. Avropa Siyasi Birliyi 4-cü zirvə toplantısı çərçivəsində Macarıstanın Başnaziri Viktor Orbanla söhbət edib. Dostluq şəraitində keçən söhbət zamanı ölkələrimiz arasında iki tərəfli münasibətlər və əməkdaşlıqla bağlı məsələlər müzakirə olunub. Macarıstanın baş nazirinin Türk Dövlətləri Təşkilatının dövlət başçılarının qeyri-rəsmi zirvə görüşündə iştirak etmək üçün Şuşaya səfəri və bu çərçivədə keçirilən görüşlər məmnunluqla xatırlanır. Avropa siyasi icmasına ev sahibliyi edən Böyük Britaniya tərəfindən belə bir görüşün keçirilməsi təklifi ilə çıxış edilmişdi və bunun Münxen Təhlükəsizliyi Konferansında Azərbaycan Respublikasının Prezidenti və Ermənistanın Başnaziri arasında baş tutmuş görüş formatında olması təklif olunurdu. Belə ki, Münxen Təhlükəsizliyi Konferansında da Almaniyanın kansleri Olaf Scholz görüşün əvvəlində iştirak etmiş və bundan sonra görüş iki tərəfli formatda Azərbaycan və Ermənistan arasında davam etmişdi. Böyük Britaniya tərəfindən ev sahibi olaraq eyni formatlı görüş təklif olunurdu. Amma Ermənistan tərəfi bundan imtina etdi. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri, Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev, reportun Avropa Siyasi İcmasının Londonda keçirilən görüşü çərçivəsində Ermənistanla Azərbaycan arasında görüşün keçirilməsi nəzərdə tutulurdu. Bu, baş tutacaq mı? Sualını cavablandırarkən bildirib. Belə ki, görüşün əvvəlində Britaniya Baş Nazirinin iştirakı sonra isə görüşün Azərbaycan və Ermənistan arasında davam etməsi formasında olmalıydı. Ermənistanın bu görüşdən imtina etməsini biz onun dialoqdan və sülh gündəliyinin irəli aparılmasından geri çəkilmək niyyətinin bir təzahürü kimi qiymətləndiririk. Müxtəlif platformalarda Ermənistan sülh haqqında danışdığı halda sülh gündəliyinin irəli aparılmasına xidmət edən görüşdən imtina etməsi heç bir halda başa düşülən deyildi və beynəlxalq ictimaiyyət özü bunu dəyərləndirməlidir ki, Ermənistan əslində dialoq imkanlarını qiymətləndirir. İrəli aparmaq əvəzinə bundan imtina edir. Biz Böyük Britaniyanın belə bir sülh təşəbbüslüyünü öz tərəfimizdən yüksək qiymətləndiririk deyə prezidentin köməkçisi cavabında bildirib.